Kərim Vəliyev baş qərargah rəisi təyin olundu. General-leytenant Vəliyev Kərim Tofiqoğlu Azərbaycan Respublikası Müdafiə Nazirinin müavini, şəxsi heyət baş idarəsinin rəisi vəzifəsinə azad edilərək Azərbaycan Respublikası Müdafiə Nazirinin birinci müavini, Azərbaycan ordusunun baş qərargah rəisi təyin edilib. Unikalorqun məlumatına görə Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Vilayət Quliyev vəzifəsindən azad edildi. Yeni təyinat. Vilayət Muxtaroğlu Quliyev Azərbaycan Respublikasının Macaristan Respublikasında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Vilayət Muxtaroğlu Quliyev Azərbaycan Respublikasının Macaristan Respublikasında fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Unikalorqun məlumatına görə Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb.